Ukrayna kütləvi informasiya vasitələrinin verdiyi məlumata əsasən, Xarkov vilayət hərbi administrasiyasının rəhbəri Telegram kanalında paylaşım edərək bildirib ki, Ukrayna hərbiçiləri Rusiyanın iki təyyarəsini vurub. Onun sözlərinə görə, son sutka ərzində Rusiya qoşunları 55 zərbə indirib. Axşam saatlarında düşmən Xarkov aeroportunun terminalına 2 dəfə atəş açıb. Nəticədə Degarsi şəhərində mülki infrastruktura, rabitə xəttlərinə, xəstəxanaya ziyan dəyib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebookda məlumat yayaraq bildirib ki, indiyədək Rusiya Silahlı Qüvvələrinin 16.100 hərbiçisi zərərsizləşdirilib. Ukrayna Müdafiə Nazirliyindən verilən məlumata görə, Ukrayna əsgərləri Rusiya qüvvələrini paytaxt Kiyev ətrafındakı bəzi bölgələrdən geri çəkiblər. Nazirliyin sözçüsü əlavə edib ki, Rusiya qoşunlarının Ukraynada hücum əməliyyatlarını davam etdirmək üçün kifayət qədər resursları qalmayıb. Lakin Rus qoşunları Kiyevi mühasirəyə almaq və ələ keçirmək ümidini itirmir. Ukrayna Prezidenti Vladimir Zelenski NATO liderlərini Rusiya qüvvələrinə qarşı ölkəsinə hərbi dəstəyi artırmağa çağırıb. Liderlərlə video konferans vasitəsilə danışan Zelenski Ukraynaya verilən müdafiə badanlığa görə ölkələrə təşəkkür edib, lakin hücum silahları üçün də çağırış edib. Amerika Birləşmiş Ştatları Prezidenti Biden bugün Varşavaya səfər edir və burada humanitar yardım üzrə ekspertlərlə görüşü gözlənilir. Biden sabah Polşalı həmkarı Andrzej Duda ilə görüşərək Rusiyanın Ukraynaya müdaxiləsindən qaynaqlanan insan və insan haqları böhranını müzakirə edəcək. NATO liderləri Rusiyanın Ukraynanı işğal etməsinə cavab olaraq şərqdə müdafiələrini gücləndirməyə razılaşıblar. Şərq cinahında hava və dəniz qüvvələri ilə birlikdə 40 minə yaxın hərbiçi yerləşdirilib və 4 yeni döyüş qrupu Slovakiya, Macaristan, Bolqaristan və Rumuniyaya göndəriləcək. Belarusiya prezidenti Aleksandr Lukaşenko xəbərdarlıq edib ki, Polşanın Ukraynada sülhməramlı qüvvələr yerləşdirmək təklifi 3-cü dünya müharibəsinə səbəb ola bilər.